12 ölkəni təmsil edən beynəlxalq səyahətçilər qrupunun Qarabağ və Şərqi Zəngəzura səfəri başlayıb. 30 nəfərlik heyətin səfərinə Qarabağın hava qapısı olan Füzuli Beynəlxalq Hava Limanından start verilib. Qonaqlar şəhərdə işğalın izləri ilə tanış olublar. Sonra qonaqlar Xocavənddə yerləşən Azıq mağarasını ziyarət edib. Onlara mağaranın tarixi əhəmiyyəti barədə məlumat verilib. Beynəlxalq səyahətlərin növbəti dayanacağı Şuşa olub. Onlar ekofəalların Xankəndi Şuşa yolundakı aksiyasında gənclərlə tanış olub, yolun humanitar məqsədlər üçün açıq olduğuna şahidlik ediblər. Beynəlxalq səyyahlara məlumat verilib ki, aksiya suveren Azərbaycan ərazisində mədəni sərvətlərin qanunsuz istismarı, talanması və daşınmasına qarşıdır. Qeyd edək ki, bu, səyahətçilərin qrup şəklində azad edilmiş ərazilərə 6-cı səfəridir. Səfərdə gördüklərimdən sarsıldım. Amma aparılan bərpa quruculuq işləri məndə Qarabağ və Şərqi Zəngəzurun gələcəyi ilə bağlı ümidlər yaratdı. Bu regionun yenidən qurulacağına əminəm. Təbii ki, burada mina problemi də var. Biz Füzulidə olduq, məlumatlandırıldıq. Çox zaman tələb edən çətin işdir. Amma bunun da öhdəsindən gələcəyinizə əminəm. Ölkəmə qayıtdıqdan sonra bölgədə gördüyüm məlumatları öz izləyicilərimə çatdıracağam. Qarabağa ilk səfərim olsa da bura yenidən qayıtmaq istəyirəm. Çünki gördüyüm və olduğum digər ölkə və regionlardan fərqli mənzərə ilə qarşılaşdım. Hansı ki, unutmayacağım.